Salam, sabahınız xeyir olsun. Kanalıma hoş gelmişsiniz. Bugün Ramazan ayının 5-ci günüdür. 5-ci günün menüsünü bölüşeceğim sizinle. Hava çok güzeldi, çok eşekti. Burada da balkonumu size göstereyim. Burada balkonda böyle uşaqların balaca stolları var. Çiçeklerim var burada. Düz açık balkonda diye yağış vurur buralara. Yaş olanda böyle qabarır, bir şey eləmək olmur. Çünki hər dəfə rəngləyirik, sonra yağış vurur, yenə qabarır. Amma isti olur bura. Burada da Fatih öz oyuncaqlarını qoyub, belə şıqaf düzəldib ataları olar üçün. Burada oynayırlar öz şıqafları ilə. Belə patuşkalar üstündə otururlar. Şəhər mənzərəsində baxa-baxa balkon keyif edirlər. Günümüz başlayır. Görək gün bizə nələr gətirəcək. İndi sizinlə az produktdan çox dadlı piçeni hazırlayacağım. Herkesin evində ola biləcək. Yəni iftara çox rahat yiyilən, yüngül bir piçeni hazırlayacağım. Bunun üçün bizə nə lazımdır? Yarım istəkan, baxın yarım istəkan duru yağ. Yarım istəkan şəkər tozu. Bir ədəd yumurta. Yarım paket qabartma tozu. Bir paket vanil, bir stəkan yarım da un. Bundan xəmir yoğururam. Baxın, çox yumuşaq xəmir alınır. İndi xəmirdən balaca-balaca belə fındıqdan biraz böyük, qozdan biraz balaca, daha jelə qoz boyda eləyək. Yumurlar götürürəm, siz nə boyda istəyirsiniz eləyə bilərsiniz. Belə hazırlayıb, yanmayan kağız sərdim, tavamın içərisində yığıram. Rahat yumurlanır. Yəni, hər kəsin evində olan pesoqdur, yumurtadır. Duru yağdır, hər kəsin evində var, vanildir, qabartmadır, qeyri-adi bir şey yoxdur burada. Biraz xırda oldu. İndi hamısını belə yumurluyub, qoyuram tavamın içərisində. Sonra göstərəcəm sizə nə edirəm. Baxın, belə hazırdılar. Mən belə oxluğun arxa hissəsi ilə yumrular açacağım. Oxluğun arxa hissəsi çox balaca oldu. Mənə də iri lazımdır. Baxın, belə iri olan. Arxası yumru olan qaşıq da ola bilər. Məndə qayçın arxasıdır. Toyuq doğrayan qayçımın arxası. Belə ortalarını açıram. Baxın, belə şəkildə. Mənə ortası boş olsun lazımdır. Çartlayır, biraz ev yox, problem deyil. Yəni, onsuz da bu kurabiya piçeyini çartlayacaq. Baxın, belə hazırdır hamısı. Öncədən isitdiyim sobada 180 dərəcədə, altı üst rejimdə, fansız rejimdə altları pişənə kimi üstü ağ qalacaq götürəcəm. Yəni, 10 dəqiqə pişir. Kurabiyalar pişdi, baxın, altları biraz qızarıb. İndi içlərini dolduracağım. İçərisində mən özümün hazırladığım alma cemindən bir də əridilmiş şokolad. İstəsiz, yəni Nesquik-da şokoladı qoya bilərsiniz. Fərqli nə ərinmiş şokolad varsa qoya bilərsiniz, yəni. Nutella da qoya bilərsiniz. Amma mən özüm damla şokolad əridim, qoyacağım içərisində cemdən bərabər. Öz hazırladığım alma cemindən qoyacağım bəzilərini içərisinə. Bir hissəsinə də şokolad qoyacağım. Əritdiyim şokolad.
Belə qaşıqla, baxın belə. Siz istəsiniz, jeli də qoya bilərsiniz. Əridib, o satışda olan jelilərdən əridib içərisində tökə bilərsiniz. İndi şokoladları qoyuram. Adi belə şokolad əritmişəm. İçərisində şokolad qoyuram. Damla şokolad əritmişəm. Sizdə pletka şokolad varsa, bax ondan da əridə bilərsiniz. Fərqi yoxdur. Evdə olan az şeylə hazırlanan hər kəsində hazırlaya biləcəyi. Özü də tez 10 dəqiqədə hazır olur. İçinə də istədiyinizi qoya bilərsiniz. Baxın, artıq hazırdılar. Kurabiyələrim, çeynilərim artıq hazırdır. Tez, rahat, az produktla hazırlanan kurabiyələrim. İndi sizinlə ətli pide hazırlayacağım. O günkü Ramazan pidesiydi, Ramazan çörəyiydi. Amma bu səfər ətli pide. Ətli, pendirli, çox dadlı pide hazırlayacağım. Bunun için bize ne lazımdır? 2 stəkan ilıq su əlavə edirəm qabımın içərisinə. Üzərinə duz, maya əlavə edəcəm. Üzərinə 1 yemək qaşığı, baxın belə, şəkər. Bir yemək qaşığı duz. Bir yemək qaşığı da dolu-dolu maya. Əlavə edib qarışdırıram. Yarım stəkan duru yağ. 6-7 stəkana yaxında un gələcək. Un əlavə edərək xəmir yoğururam. İndi xəmir yoğururam, un əlavə edim. Yoğurum, sizə göstərəcəm. Belə yoğurdum. Qapağını qoyuram, qoyuram mayalanmağa. Yarım saat 40 dəqiqə mayalandırıram. Pidəmizin içini hazırlayırıq. Burada 500 qram ətdi, mal əti. 2 ədəd lap böyük soğan çəkdim üzərinə. Üzərinə duzunu əlavə edirəm. Qarışdırıram. Qara isyot da əlavə edirəm. Fərqli-fərqli içliklərlə hazırlayacağım. Demək, burada soğandır, ətdir, duzdur, isyotdur. Üzərinə 2 ədəd pomidorun qabıqsız hissəsini rəndədən keçirdim. Üzərinə qırmızı biber, bir də yaşıl biber əlavə edirəm. Qarışdırıram. Bir içliyimiz budur, ətli içlik. Bir holland pendirli içliyini hazırlayacağım. Üzərinə yumurtalı da eləyəcəm. Bir də toyuqlu. Pomidorun suyundan belə xəmir sulu, ət sulu olmalıdır. Sulu ət olmalıdır. Biraz sürtülə bilsin. Burada toyuqlu için olan toyuqdur. Buradan toyuğun içinde ne var? Sadece toyuq ətidir. Duzlu suda qaynatmışım. Bu da hazırdır. İndi pendirli içi de hazırlayacağım. Yani pendiri de törpədən keçirdirəm. Başlayıram sonra hazırlamağa. Bu da holland pendiridir. Rəndədən keçirdim, törpədən keçirdim. Bu da pendirli için olacaq. Həm də ətlərin üzərinə, bəzilərinə pendir əlavə edəcəm. İndi sizə xəmirimi göstərəm. Düz bir saatdir gözləyir. Baxın, heç görünmür kameradan da o qədər böyüyüb. Baxın belə. Yaxşı-yaxşı göstərim. Baxın. İndi xəmirimi boşaldıram.
Baxın, xəmirim belə hazırdır. Masamın üzərinə biraz un əlavə elədim. İndi xəmiri hissələrə ayıracağam. Mandalin böyük boyuda. Baxın belə. Kündələr eləyirəm. Yəni çox da iri eləməyəcəm yəni. Mandalin boyda kündələr tuturam. Kündələri hazırladım. Qoydum kənara, üzərini mətbəx dəsmalı ilə örtdüm. İndi bir kündəni götürürəm, başlayıram hazırlamağa. Tavanın içərisində yanmayan kağız sərmişəm, onu deyim. Yanmayan kağız üstündə pişirəcəm. İndi başlayıram hazırlamağa. Biraz unu səpirəm. Oxlovla. Uzun şəkildə açıram uzununu. Nazik şəkildə açıram. Biraz eninə də açıram. Yəni, çox da nazik, uzun olmasın. Yerləşdirirəm. Yanmayan kağız sərdim tavanın içərisinə. Açanda elə açın ki, tavan boyuna uyğun olsun. Birini də açıram. 2-2 pişirəcəm. Sobanı da öncədən qızdırmışam. 200 dərəcədə, altı üst rejimdə, fansız rejimdə. Qızdır soban. İkisini yerləşdirdim tavamın içərisinə. Hazırladığım bu ətli işdən yerləşdirirəm. Qoyuram. Yayıram hər yerinə. Kənar hissələrindən bir az boşluq buraxıram, amma qalan hər yerə yaxşı-yaxşı çəkirəm ətdən. Baxın belə şəkildə. İndi birin ətli, birin toyuqlu göstərəcəm sonra. Sizə ətlidən də ətlini yumurtalı, sonra pendirli necə eləyəcəm göstərəcəm. Belə sadə deləmək olar. Demək bu ətli. Ət çəkdim hər yerinə. İndi kənar hissəsindən belə göstərim. Başlayıram birləşdirməyə. Kənar hissələrini ortaya gətirirəm. Üstə gətirirəm. Yaxşı-yaxşı. Bu oldu ətli bir də. İndi keçirəm toyuqluğunu hazırlamağa. İndi toyuqluğunu hazırlayıram. Burada toyuq ətidir. Qaynanmış toyuq ətidir. Üzərinə siyot əlavə eləmişəm. Mən duzlu qaynatmışdım. Siz duz da əlavə edə bilərsiniz. Əgər duzsuz su da qaynatmışsınızsa. Duz da əlavə edəyim. Toyuq ətlərimi yerləşdirdim. İndi bunu uç hissələrindən tutub birləşdirirəm. Baxın belə şəkildə. Birini də qoydum. Bunu da pendirə eləyirəm. Göstərim sizə. Bunun üzərinə hollan pendirə yerləşdirirəm. Yəni, zövqə görədir. Bolca pendir qoydum. Ağ pendir də qoya bilərsiniz.
Bunu da kənarlara birləşdirirəm. Üç-üç pişirmək olur. Tavaya yerləşir üç-üç. Belə. 2 ədəd yumurta sarısına biraz duru yağ əlavə elədim. Qarışdırıram. Çəkirəm kənar hissələrinə. Öncədən isitdiyim sobada 6-3 rejimdə 200 dərəcədə tam qızarıb pişənə kimi pişirirəm. İndi birini də baxın, ətdir. Üzərindən Holland pendir gəzdirirəm, səpirəm. Kənar hissələrini birləşdirirəm yenə. Bu da bir həm ətli, həm pendirli növü. Bunu da ətli elədim. Bunun üzərinə yumurta əlavə eləyəcəm. Sizə də göstərərəm. Biraz pişəcək sobada. Sonra üzərinə yumurta vuracaq. Yumurta sındıracaq. Kürəm bunu da qoyuram sobaya pişməyə. Bu da ətli pendirlidir. İkisi də bu sadə ətli elədim. İndi sobadan pişəyəndə çıxartmağına az qalmış, üzərinə yumurta sındıracaq. Kənarlarına yenə yumurta çəkirəm. Bunları da qoyuram sobaya pişməyə. Bu pişsin, sizə yumurta sındıranda göstərəcəm. Yəni çeşid-çeşid, ürəyiniz nə istəyir? Sosiska qoyun içərisində, qalbasa qoyun içərisində, nə istəyirsə qoya bilərsiniz. Baxın, bir tavucu bişdi. Bu adə ətdi, bir də toyuqlu, bir də bu da pendirli, bir də. İndi içəridə ətdi. Ətdi, bu ikisi ətdi, pendirlidir. Bu ətdin üzərinə yumurta vuracaq. Bunu toyuqlu pendirli elədim. Toyuqla pendiri qarışdırdım. Baxın, belə qoydum içərisinə. Baxın, bu ətdi biraz qabardı. İndi yumurtasını əlavə eləyəcəm. Yumurtanı sındırıram. Orta hissəsinə, sarısını, kənarlarına da ağını yerləşdirirəm. Baxın, belə. İndi təzdən qoyuram sobaya. İndi birini də belə ağ pendirli eləyəcəm. Sizə də göstərim. Pendiri yerləşdirirəm. Bu da ağ pendirdir. Birində ağ pendirini Holland pendiri qatdım. Qarışıq pendirini eləyirəm. Yəni, mən çeşid-çeşid eləyirəm sizə göstərmək üçün ki, yəni, siz necə eləyə bilərsinizsə, belə də eləyəm. Evdə nə varsa, pendirini eləyəm. Belə pendirini eləyib üzərində sosiska qoya bilərsiniz, kalbasa kəsib qoya bilərsiniz, biber dilimləri. Səhər yeməyinə, səhər tezinə o başlarına da çox yaxşı olur bu pendirlilər. Pendirlər pişdilər, baxın belə hazırdılar. Burada ağ pendirli, yumurtalı, ətli, ağ pendirli, toyuqlu pendirli, yumurtalı, ətli. Burada Holland pendirli, ağ pendirli, qarışıq, ətli Holland pendirli, burada sadə Holland pendirli, burada toyuqlu.
Bunlar da ətli, peynirli, ətli, peynirli, toyuqlu belələrdir. 8 növ pida hazırladım. Yəni içi fərqli-fərqli pida hazırladım. İnşallah siz də hazırlayarsınız. Uşaqlar yedilər, çox bəyəndilər. İnşallah siz də hazırlayarsınız bu Ramazan günlərində. İftara da yaxşı olur. O başdana da, yəni səhər yeməyinə də yaxşı olur. Çox-çox dadlıdır, həm də bərəkətlidir. 17 ədəd çıxmışdı məndə. 3 ədədim uşaqlar yedilər deyə. Burada indi 15 ədəddir.